Değerli izləyicilər, videonu bəyənib kanala abunə olun ki, hər kəs son xəbərlərdən anında məlumatlansın. Gəncədə yol nəqliyyat hadisəsi baş verib. APA xəbər verir ki, hadisə şəhər ərazisində qeydə alınıb. Belə ki, hərəkətdə olan Mercedes markalı minik avtomobili idarəetmədən çıxaraq yolun kənarına aşıb. Qəza zamanı 2001-ci il təvəllüdlü İ. Haqverdiyev, 2004-cü il təvəllüdlü Məmmədov və daha bir nəfər xəsarət alaraq xəstəxanaya yerləşdirilib. Hadisə yerinə dövlət yol polis əməkdaşları cəlb edilib. Faktla bağlı araşdırma aparılır. Goranboyda 17 yaşlı qızın nişan mərasiminin qarşısı alınıb. Goranboy rayon polis şöbəsinə rayonun Qarasüleymanlı kəndində 2008-ci il təvəllüdlü qızın nişan mərasiminin keçirilməsi barədə məlumat daxil olub. Polis əməkdaşları tərəfindən həmin mərasimin qarşısı alınıb və tərəflərin valideynləri ərazi üzrə polis orqanına dəvət olunublar. Onlarla profilaktik söhbətlər aparılıb və qanunvericiliyin tələbləri izah edilib.